220-ci ildə Teoman Tanrı tərəfindən, bəli. Harada yaranmışdır? Mərkəzi Asiyada, bəli. Mərkəzi Asiyada yaranmış ilk Türk dövləti desək, götürəcək böyük Hun dövləti, bəli. Hansı çaylar arasında yaşayır Hunlar? Bəli, Orta və Selenda çayları arasında yaşayır, doğrudur. Bunların məşğuliyyəti nə idi, nə ilə məşğul olur? Əkinçilik olar mı? Köçəri tayfa var idi bunlar. Maldarlıqla, bir də əsasən köçəri tayfaların məşğuliyyəti maldarlıq və otçuluq, bəli, otçuluq. Yaxşı, deyək görün mənə, biz Hunları həm də Mərkəzi Asiyanın şəriksiz hakimləri də adlandırırıq, doğrudur. Yaxşı, Turanla deyək görün, dedik ki, yarandı 220-ci ildə eradan əvvəl. 220-ci il neçənci əsrin neçənci yarısına düşür? Bəli, 3-cü yüzilliyin ikinci yarısına düşür, doğrudur. Kim yaratmışdır? Teoman Tanrı. Paytaxtı haraydı? Bəli, Ötkən şəhəridir. Və mən demişdim ki, dərsizanda Ötkən bir də hansı dövlətlərin paytaxtı olmuşdur? Birinci Göytürk və ikinci Göytürk. Bəli, doğrudur. Yaxşı, Buraman, demək görün, Teoman Tanrı qonşuluqda yerləşən hansı dövlətin üzərində hücumlar edir? Çinin üzərində. Çində vaxt yaranmışdır bəs? Bəli, 221-ci ildə əslində Hunla Çin eyni vaxtda yaranmışdır, doğrudur. Yaxşı, bəs Çinlilər bu hücumu qarşısını almaq üçün nə eləmişdilər? Bəli, Çin sərhədi tikmişdir 214-də, bəs qarşısını ala bilmişdilər? Xeyr, ala bilməmişlər, çünki yenə də Hunlar Çin sərhədinin zəif yerlərindən keçərək Çin üzərində yürüşlər eləmiş, doğrudur. Yaxşı, ayaq, demək görün mənə, Teoman Tanrı'dan sonra hakimiyyəti kim gəlir? Bəli, 209-174-də gəlir. Metin Tanrı'nın dövründə, Metin Tanrı'nı necə adlandırırlar? Oğuznamələrdə adlandırırlar. Oğuzlarla, bir də Çin mənbələrində də adlandırırlar. Necə? Tanrı'nın qutu adlandırırlar, bəli. Yəni Tanrı iqtidar sahibi verdiyi şəxsdir. Yaxşı, Metin Tanrı'nın hərbi sahədə keçirdiyi islahatdan nə deyə bilərsən? Ordunu hissələrə bölmüş. Bəli, ordunu hissələrə bölmüş. Ay, sağ olun, milli, doğru. Nizam insan. Bəli, bir fit səsi çıxaran oğlar, doğrudur, bəli. Yaxşı, dedik ki, bu fit səsi çıxaran oğlar həm də düşməni qorxuya salır, bəli. Metin Tanrı'nın dövründə Hun nəyə çevrilmişdi? Hun dövründə imperiyaya çevrilmişdi, doğrudur, bəli. Yaxşı, deyin görün mənə, nəzir, Metin Tanrı'nın dövründə Çinlilərlə, yenə zaten Teoman Tanrı kimi Çinlilər üzərində yürüşlər edirdi. Bunlar arasında döyüş baş verir. Hansı döyüşüydü? Bəli, Pinçin döyüşüydü, aha. Sülh müqaviləsi bağlamasını istəyir, Metin yoldaşından, doğrudur. Neçənci ildə imzalanmış sülh müqaviləsi? Bəli, Erdoğan'da 200-cü ildə imzalanmışdır, doğrudur. Aha. Çin hərbi xəracı verməliydi. Çinin şimalı keçməlidir Hunlara, bəli. Bəli, ticarət yollarına nəzarətdə Hunların əlinə keçməlidir. Burada desək ki, İpək yoluna nəzarət Hunların əlinə keçməlidir. Bəli, bu səhvdir. Ay, sağ ol, bəli, bu səhvdir. Ondan sonra deyirik ki, bu Pinçin döyüşündə Hunlar hansı taktikadan istifadə etmişdir? Turan taktikasından da istifadə etmişlər, doğrudur. Yaxşı, bundan sonra bu dövrdə də Çində hansı sülalə hakimiyyətləri nəzirdir? Xan sülaləsi, doğrudur, bəli. Yaxşı, Aysun, deyək görün mənə, bu Xan sülaləsi Hunu zəiflətmək üçün hansı addımlar atır? Onların dövüş taktikalarını öncəliklə nikah diplomatiyasını istifadə edir, ay sağ ol, döyüş taktikalarını öyrənir və bunun da nəticəsində artıq bu dövləti ciddi zəif. Bəli, müdaxilə ittifaq sağladılar bunlar və zəifləməyə başlayır. Yaxşı, deyək görün mənə, burada anası Türk olan şəhzadə ilə anası Çinli olan şəhzadə arasında qarşılıqlı nə vaxt yaranmışdır? Ermənə və 58-ci il
daha doğrusu Şərqi Hun dövləti. Yəni parçalandı da, bu imperiyası iki hissəyə parçalandı. Şərqi Hun, Şərqi Hun və Qərbi Hun, doğrudur. Yaxşı, Şərqi Hun aqibəti necə olur? Şərqi Hun deyir ki, bir müddət burada müstəqilliyini saxlamışdı, amma yaranandan Çinin hakimiyyəti altına keçdi. Ta ki bizim eramızın 3-cü əsrinə qədər, bəli, 3-cü əsrdə artıq süqut elədi. Qərbi Hun dövləti isə Qərbi Hun dövləti bir müddət müstəqilliyini saxladı, amma daha sonra eradan əvvəl 36-da süqut elədi. Deyir ki, bu Qərbi Hun dövləti hansı əraziləri ələ keçirmişdir? Tanrı dağları şimalı, Aysa o ıslık gölünün ətrafını ələ keçirmişdir, doğrudur. Yaxşı, sən mənə deyən görüm, bu Han sülaləsi səbəb nə idi ki, Qərbi Hun dövlətinin üzərində yürüş eləmişdir? Orada cümlədə keçir, özü test cavabıdır. Deyir, nəyə nəzarət etmək üçün yenidən? Artıq, yəni Çinin buradakı ticarət yollarına İpək yoluna nəzarəti ələ keçirmək üçün, bəli, Qərbi Hun dövləti üzərində yürüş elədi və 36-cı ildə dövlətə son qoyulmuşdur, bəli. Yaxşı, bundan sonra gəldik nəyə? Demək, bunun yaranması neçənci il götürdük? Evlənəndə 220. 220-də yarandı. Paytaxtda hara olur? Bəli, Teymur Tanrı tərəfinə yarandı, paytaxt Ötkən olur. Nə vaxt parçalandı? Evlənəndə 58-də parçalandı, doğrudur. Yaxşı, Furqan, demək görün mənə, bunu yaradan kim idi? Teoman Tanrı. Hərbi islahat keçirmən hökmdarı kim idi? Mete idi, bəli. Yaxşı, bunların dini inançlarına görə bunlar nəyə inanırdılar? Şamançılıq var idi. Şamançılıq göy tanrı ilə insanlar arasında əlaqə yaradan şəxs idi. Ondan sonra bunların ən ulu tanrıları var idi. Kimlər idi onlar? Nələr? Səman tanrı, yəni göy və günəş və ay tanrıları bunların ən ulu tanrıları idi. Bir də burada xoşbəxtlik mənasını verirdi nə? Bəli. Bir də dövlət olan xalq adlandırırdılar. Bəli, dövlət olan xalq deməkdir. Doğrudur. Yaxşı, bir də bu ölülər yanına nə qoyurdular bunlar? Yəni, məişət əşyaları bəli, qoyurdular. Doğrudur. Pinçin döyüşü nə vaxt olur? 200-cü ildə. Pinçin müqaviləsi şərtlərini deyə bilərsən? Çin hər il xərac edir. Bəli, Çin hər il xərac etməlidir. Sonra Çin şərq ilərində, Şimal ilərində ünvan təşkil edir. Bəli, aha. Bir də ticarət yollarına nəzarət də bunların əlinə keçmişdir. Bəli. Yaxşı, sən mənə deyən görün, Çin harada yerləşir? Asiyanın şərqində yerləşirdi. Bəli, Asiyanın şərqində. Bu harada yerləşirdi? Mərkəzi Asiya. Bəli. Yaxşı, deyən görün mənə, bu Çində erkən sivilizasiya harada meydana gəlmişdir? İkinci birliklərdə harada meydana gəldi? Hansı çay müalicəsində? Huanghe vadisində meydana gəlmişdir. Bəli. Yaxşı, İnci, deyən görün mənə, burada Huanghe çayını necə adlandırırlar Çinlilər? Daşan çay, Gəzən çay, Minbir fəlakət çayı, sonra qəlbi kədərləndirən çay, dəniz mənbələrdə sarı çay və s. adlandırırlar. Yaxşı, deyən görün mənə, Çin nə vaxt yaranmışdır bu ay dövlət şəklində? 221-ci ildə. Bəs bu yaranana qədər burada nələr var idi? 100-illiklərdə, 4-3-də. Aysa, 4-3-cü yüzilliklərdə Ruşan padşahlıqlar dövrü adlanır. Hansı sülalə tərəfinə vahid şəkildə birləşdi? Sin sülaləsi tərəfinə vahid şəkildə birləşdi. Hökmdarında kim idi? Sin Şuxangi, bəli, doğrudur. Yaxşı, amma Sin Şuxanginin islahatları, keçirdiyi tədbirlər hansılar olmuşdur? Ölkəni nəyə bölmüşdü? 36 bir ayətə bölmüşdü, sonra vilayətləri idarə edən şəxslər var. Sonra nə yaratmışdı burada? Vahid, şəkil, ölçü, bu sistemi yaratmışdı. Sonra nə eləmişdi? Mərkəzləşmiş idarə etmə sistemi yaratmışdı və bunun qanunlarına əməl etməyənlər nə edirdi? Bəli, öldürürdü, ölməmək. Doğrudur.
Yaxşı, Böyük Çin sərhədini dedik ki, geçən ildə Çin şübhəni sağlırdı. Eradan əvvəl 214-cü ildə doğuldu. Yaxşı, Çin sülaləsinin hakimiyyəti başladı nə vaxt, bitdi nə vaxt? 221'de başladı, bir de 206'da da başa çatdı, doğrudur. Ayağın kim geldi hakimiyyətə? Xan sülaləsi. Hansı dövrlərə hakimdir Xan sülaləsi? 206'dan bizim elan. Bəli, 206 ve bizim elan 3-cü əsr, doğrudur. Xan sülaləsinin dövründə Çində hansı dəyişikliklər baş verdi? Bəli, Böyük İpək yolu Eradan əvvəl 2-ci əsr, doğrudur. Üsyanlar baş verir. Üsyanlara gəlməmişdən qabaq, məsələn, burada deyir ki, boş qalmış kəndlərə yenidən əhali köçürülür. Boş qalmış torpaqlar əkilib becərilməyə başlayır. Ondan sonra hansı əraziləri işğal eləmişdilər? Çinin sərhədlərini genişləndirmişdilər. Bəzi hissələrini, bəli, Koreya və Vyetnamın bəzi hissələrini də neyləmişdilər? İşğal etmişdilər. Bundan sonra deyirik ki, burada gəldik nəyə? Üsyanlar. Nəzir üsyanların səbəbi nə idi? Bəli. Aha, kəndlilərin istismarı, aha, zülmdür, vergilərin ağırlığıdır, aha, sonra Burada ilk üsyan, yox, üsyan, qırmızı qaşların üsyanıdır, bəli, Eradan birinci yüzyıl. Aha. Bəli, qaşlarına qırmızı çəkirdilər. İmperatorun deyək ki, əskərlərinə fərqlənmək üçün üsyan nəticəsində nə olsun? Bəli, üsyan amansızlığında yapılır. Bizim İran. İran, bəli. İranımızın birinci əsrində qırmızı qaşlardır. 184-də neçənci əsrə düşür? İkinci əsrə düşür. Bu zamanda oldu burada. Demək, sarı-sarılıqlar üsyanı, bəli. Yaxşı, bu üsyan nəticəsində belə kimlər başçılıq edir üsyana? Çırjan qardaşları. Üsyan niyə belə sarı-sarılıqlar adlanırdı? Bəli, başlarına qırmızı sarı bağlayırdılar. Səbəbi nə idi üsyanın? Torpaqların, deyək ki, kəndlərin istismarı, torpaq amansız şərtlərinin ağır şərtlərlə verilməsi və s. vergilərin ağırlığı bunlar gətirir, üsyana səbəb olmuşdur. Üsyan yatırıldı yoxsa? Üsyan yatırıldı, ancaq təsir oldu. Bəli, təsiri güclü oldu yatırılsa da. Hakimiyyətdə qaldı, ancaq hakimiyyəti zəiflədi. Bəli, Xan sülaləsinin hakimiyyəti zəiflədi, hökmlər öldürüldü, sonra quldarlıq quruluşu, zərbə vurdu, böyük zərbə vurdu və artıq bizim eramızın neçənci əsrində? 3-cü əsrində artıq Xan sülaləsi də devrilir və Çin yerindən xırda vilayətlərə parçalanır. Bəli. Aysun, deyək görüm, Çində dəvirin emalı nə vaxt yaradılır? 6-5-ci əsrlərdə doğrudur. Yaxşı, bizdə nə vaxt dəvir? Biz Eradan 7-ci Bəli, Eradan 7-ci əsrdə. Bəs Hindistanda nə vaxtdır? Eradan 11-ci əsrdə. Bəli, Eradan 11-ci əsrdə Hindistandadır, doğrudur. Yaxşı, deyək görün mənə, burada var idi Konfutsi təlimi. Konfutsi təliminə görə, yəni nə deyilirdi bunu? Hansı sülalə qəbul etmirdi, hansı sülalə rəsmi ideologiyasına çevirmişdi? Konfutsi təlimində Eradan 6-5-ci əsrləri əhatə edir. Deyilir ki, burada birinci adamlar hətta imtahan verirdilər. Bəli, birinci adamlar üçün Konfutsidə imtahan verməliydi. Daha sonra burada elə bilir ki, içində 2 sülalə var. Hansı sülaləsi bunu qəbul etmirdi. Çünki burada nə deyir ki, hökmdar xalqa mərhəmətlə yanaşmalıdır, oğul ataya tabi olmalıdır, xalq hökmdara tabi olmalıdır. Onlar da onu deyək ki, yaxşı idarə etməlidir, xeyirxahlıqla idarə etməlidir. Bu da Çin imperatorunun xoşuna gəlmir. Ancaq deyilir ki, Xan sülaləsi bunu qəbul edir, çünki ideologiyasına uyğun. Xan sülaləsi öz rəsmi ideologiyasına çevrilmişdir, doğrudur, bəli. Yaxşı, bundan sonra gəlirik burada kağızın kəşfi. Nə vaxtdır? Kağızın kəşfi. Xan sülaləsinin dövründədir.
Sin sülaləsində desək kağızdan istifadə edir, səhvdir. Xan sülaləsinin eramızın ilk əsrlərində kağızı kəşf edilmişlər. Yaxşı, bunlar əvvəl yazını nədə yazırdılar? Nəyin üzərində yazırdılar? Misirdə deyirik papirus. Bəli, Misirdə papirusdur. Burada bambuk lövhələr idi, bəli. Və imperatorun fərmanları bəs nəyin üzərində yazılır? İpək parçalar üzərində yazılır, doğrudur. Bir də burada var idi, tarixi qeydlər əsəri. Kimin idi o? Sinatisyanın. Çinin Herodotu'da. Ay, sağ ol. Çin tarixin Herodotu'da adlandırıldılar. Bəli, tarixi qeydlər əsəri var idi. Həmçinin nə vaxtdan idi bu tarixi qeydlər əsəri? Ay, sağ ol. Eradan əvvəl 2001-ci əsrlərə aid idi, doğrudur. Yaxşı, Furkan, deyən görün mənə, bu üsyanlar var Çinə qarşı. Nə vaxt oldu o üsyanlar? Bizim eramı yetmiş çıktı. Bəli, birinci və ikinci əsrlərdə. Birinci əsrdə hansı üsyan oldu? Qırmızı qarşılar. İkinci əsrdə? Bəli, Sarısaqda üsyanı oldu. Sarısaqdan ilmi deyə bilərsən? Bəli, 184-cü ildə kimlər başçılıq edirdi? Şırjan qardaşları başçılıq edirdi, doğrudur. Yaxşı, deyək görün mənə, Çin özü nə vaxt yaranmışdır? Bəli, 221-də. Bu hansı çaydı ki, bunu Gəzən çayı, Münbir fəlakət çayı falan hep doğrudur. Yaxşı, deyək görün mənə, Çində gəminin emalı nə vaxtdır? Eradan əvvəl, bəli, 6-5-ci əsrlərdədir. Yaxşı, deyək mənə nəyi? Çində Konfutsi təlimi nə vaxtdır bəs? O da 6-5-dədir, doğrudur. Hansı sülalə Konfutsi təlimini qəbul edirdi, öz rəsmi ideologiyasını? Bəli, Han sülaləsi doğrudur. Yaxşı, deyək görün mənə, bu Xan sülaləsi nə vaxt gəldi hakimiyyətə, nə vaxta qədər hakimiyyətdə oldu? 206-cı illər. Ay, sağ ol. Bəli, bizim eramızın 3-cü əsrinə kimi hakimiyyətdə olmuşdur. Bəli, doğrudur. Yaxşı, gəldik Hindistana. İnci, deyək görün mənə, Hindistan harada yerləşirdi? Asiyanın cənubunda yerləşirdi, doğrudur. Bunu deyək, dünyanın ən böyük dağları olan hansı dağlar şimalda əhatə edirdi? Himalay dağları, bəli, istidən bəli, soğuz küləklərdən bəli, qoruyur, doğrudur. Yaxşı, Hindistanda ən qədim xarabalıqlar harada meydana gəlmişdir? 3-cü minillikdə Mohenjo-daro və Harappa xarabalıqları idi, doğrudur. Yaxşı, bu Harappa'da nələr var idi? 2-3 mərtəbəli evlər, sonra nələr vardı bunların? Özlərinin yazıları var idi, bəli. Sirri açılmışdı, yoxsa? Bəli, açılmamışdı sirləri. Sonra nə vardı? Bəli, tuncdan qızıldan istifadə edirdilər. Mohenjo-daro'da nə vardı? Bəli, su və kanalizasiya sistemi var idi. Eradan əvvəl nə var? 3-cü minillikdə. Sonra da deyir ki, bunlar səbəbi bilinmədən, bəli, buranı tərk edib getmişdilər, doğrudur. Yaxşı, gəlirik sonra nəyə? Xuraman, deyək görün mənə, bu Hindistan qədim dövrlərdə kimlərin yürüşlərinə məruz qalmışdır? Əhəmənilərin, bəli, nə var? 6-cı əsr. Eradan əvvəl 6-cı əsrdə Əhəmənilər buraya yürüş eləmişlər, hansı hissəsini tutmuşlar? Və demişdim ki, əsasən Hindistan həmin hissəsi yürüşlərə açıqdır. Şimal-qərb hissəsi, bəli. Sonra kim 4-cü əsrdə kim yürüş eləmişdi? Bəli, 327-ci ildə. Bəli, Makedoniyalı İskəndər yürüş etmişdi, doğrudur. Yaxşı. Sağ ol. Yaxşı. Demək, deyək görün mənə, 327 İskəndər yürüş elədi, amma geri qayıtma məcburiyyətində qaldı. Səbəb nə idi? 2 dənə əsas səbəbi var. Bir, müqavimətli idi, hindlərin müqaviməti. Bir də əskərlər yorulmuşdu. Ay sağ ol, bir də əskərlər yorulmuşdu ona görə. Yaxşı, deyək görün mənə, Hindistanda bu alilərin bura yürüşü var idi, düzdürmü? Nə vaxt alilər bura yürüş eləmişdilər? Yox, 2-ci minillikdə. Eradan əvvəl 2-ci minillikdə alilər bura gəlir, yerli hindlilərlə də qaynayıb qarşılar, oturaq həyata keçmişdilər, bəli. Bu tayfa başçılarını burada necə adlandırırdılar? Racələr adlandırırdılar, bəli. Yaxşı, ayağım, deyək görün mənə, Hindistanda ilk dövlətlər nə vaxt meydana gəlmişdir? Bəli, Eradan əvvəl 1-ci
sayılırdı, yoxsa? Eradanın üçüncüsü. Ay sağ ol, vay dövlət üçüncəsinin ikinci yarısı bəli, Aşoka tərəfindən yaranmışdır, doğrudur. Yaxşı, Ayan, gəlin görün mənə, burada hansı sülaləyə mənsub idi bu Aşoka? Mariya sülaləsi, düzdür. Yaxşı, Mariya sülaləsi nə var gəlmiş hakimiyyətə? Eradanın üçüncüsü. Bəli, yox, Eradan əvvəl 4-cü əsrdə, 317-ci ildə Eradan əvvəl. Yaxşı, Mariya sülaləsinin bir hökmdarı kim idi ki, Çandırabukda kimlərə qarşı mübarizə aparmışdı? Yəni Makedoniyalılara qarşı. Çünki artıq 323-cü ildə bildik ki, İskəndər ölür. İskəndər öləndən sonra burada da 317-də Mariya gəlir və Yunan Makedoniyalılara qarşı mübarizə aparır. Hind çayı hövzəsindəki torpaqları bir qismini azad etmişdir. Sonra da dediyim kimi Aşoka gəlib bayi şəkildə 3-cü əsrin ikinci yarısında birləşdirmişdir. Ayağım gəlin görün mənə, bu 3-cü əsrin ikinci yarısında bayi şəkildə birləşən başqa hansı dövlətlər var idi? Çin deyil, Eradanın üçüncüsü. Çin, bəli, Çin sülaləsindən. Bunu deyirik, bir də Hindistan deyirik. Bu üç dənə üçün ortaq cəhət 3-cü yüzilliyin ikinci yarısında bayi şəkildə birləşməsi olmuş. Yaxşı, nəzir, denə görün mənə, bu Mariya sülaləsinin hakimiyyəti hələ onu başa çatdırmayaq, Aşokaya qayıdaq. Aşoka hansı işləri görmüşdür burada? Bu da İslam'da. İslahatlar keçirdir. Ay sağ ol, 33 kitabə qoydurur. Bəli. Sonra nə eləmişdir? Bəli, Buddizm dinini himayə etmişdir. Aha, doğrudur. Buddizm dini nə vaxt yaranmışdır? Neçənci əsrdə? 6-cı əsrdə idi. Bəli, Gautama tərəfindən yaranmışdır. Bir də bundan əvvəl bu Arilərin bu kökü ilə bağlı əsasən də məsələn indi o deyir ki, ilk dövlətlərin yarandığı dövrdə Hinduizm dini formalaşmışdır. Yəni təxminən bir ikinci minlikdə Hinduizm dini formalaşma başlandı, 2-1-ci minlikdə. Yaxşı, Hinduizm dininin qanunlar toplusu necə adlanırdı? Veda adlanırdı, Veda. Yaxşı, Mariya sülaləsinin hakimiyyətinə vaxt başa çatdı. 180-ci ildə Eradan əvvəl. Və bundan sonra Hindistan ne oldu? Yenidən parçalandı. Ay sağ ol, doğrudur. Yaxşı, Ayşun, denə görün mənə Hindistanda memarlıq abidələrinə bir baxaq. Nələr vardır orada? Deməli, 4 aslan heykəli. Bəli, 4 aslan heykəli. Doğrudur. Elə Aşokanın dövründəyik. Bəli. Eradan əvvəl 1-ci əsrə aid darvazalar var. Darvazalar vardı, Eradan əvvəl 1-ci əsrə. Hər o darvazalarda nələr təsvir olunurdu? Hindistanın zəngin təbiəti, heyvanlar aləm və s. deyir ki, orada təsvir olunmuşdur. Yaxşı, sonra Hindistan nəyin vətəni sayılır? Şahların vətəni Hindistan. Hansı rəqəmi? 0 rəqəmini kəşf eləmişdir və bu ilanda nə yaratmışlar? Asan hesab qaydası. Demək 0 rəqəmi, asan hesab qaydası qurban oldu kimlərə aid? Hindistana. Bəs 60-lıq hesablanır. Şumerlərə doğrudur. Onluq hesablamanın kimlərə Misirə götürüldü, yaratmasında. Amma istifadə məsələn Şumerlərdə də o əlbət testlərdə qarşımıza çıxa bilər. Sonra deyirik ki, Furkan, kompasın kəşfi kimə aiddir? Kompasın kəşfi, kağızın kəşfi, bir də çay bitkisinin kəşfi. Çay bitkisindən bunlar əvvəllər necə istifadə edirlər? Dərman kimi istifadə edirlər, doğrudur. Yaxşı, denə görün mənə, dedik ki, 4 şir heykəlinə vaxtda aiddir, 4 aslan heykəli Hindistanda. Birinci minillikdə, amma əsas əslini vermişdir orada, 3-cü əsr oldu. 3-cü əsr, bəli. Dedik ki, Hindistanla vaxt vahid şəkildə birləşdi. Aşokan dövründə 3-cü əsrin ikinci yarısında doğrudur. Yaxşı, Aşoka hansı islahatlar keçirdi? Yəni, neynəmişdir burada? Daha doğrusu, hansı işlər görmüşdür? İslahatlar keçirmişdi. Həm o islahatları əhali görsün deyə nə qoydurmuşdur? 33 kitabədə, bəli, müxtəlif yerlərə qoydurmuşdur. Buddizm dinini himayə edirdi, doğrudur. Yaxşı, Hindistanda var idi təbəqələr. Bu necə adlanırdı burada? Xasta oluşu. Neçənci yüzilliklərə aiddir? 12-11-ci yüzilliklərə aiddir. Bu da düşür neçənci minilliyə? 2-ci minilliyə düşür, bəli, 2-ci minillikdədir. Və deyirik ki, burada kastaya görə, yəni hüquq və vəzifələri qəti şəkildə müəyyənləşdirilmiş insanlar qrupudur. Belə də olanda kastaya məxsusluq
bilməyəcəksən, buraxmansın da buraxma. Artıq kastadan kastaya dəyişilmir, keçilə bilməz. İndi 4 kasta vardı, hansılar idi? Birinci yerdə buraxmanlar, şartlar, yəni ki, döyüşçülər, sonra vahşilər sənətkar, ikinci, dördüncü yerdə də şuralar. Şuralar da yəni nökərləri. Bəli, doğrudur. Yaxşı, sonra Hindistanda nə oldu başqa? Soruşmadım. Ay, sağ ol. Qullar necə adlandırırdılar burada? Yan düşmə. Misirdə necə adlandırırdılar? Canlı ölülər adlandırırdılar. Doğrudur. Yaxşı, qaldı nəsə? Məncə yox. Qaranlıq qalan bir şey var. İçərdə ki, gəldik test bizə. Nə vermişdim test olaraq? Topluluktan vermişdim. Bunun Çin, Hindistan.